Eğer biz yaşadığımız bu dünyanı ağılla dərk eləmək istəyiriksə, kitablar oxuyuruq. Oxuduqlarımızı gördüklərimizlə müqayisə edir və bundan özümüz üçün nəticələr çıxarırıq. Yox, eğer biz dünyanı təcrübəmizlə dərk eləmək istəyiriksə, onda kitablardan daha çox həyatın özünü oxuyuruq və gördüklərimizin arxasında gizlənən, görünməyənləri dərk eləməyə, oxuyub dərk eləməyə və yenə də nəticələr çıxarmağa çalışırıq. Son bir neçə ayda Azərbaycanda baş verən tarixi hadisələrin hesabına biz dünya adlanan heç bir kitabxanaya sığmayacaq bu qalın kitabın yeni səhifələrini, bəlkə də yeni fəslini oxuduq. Öz təcrübəmizlə oxuduq və çox-çox yeni, bəlkə də köhnədən qalıb gizlənən mətləblərlə biz orada tanış olduq. Müharibənin ilk günlərindən, məhz ilk günlərindən rəqib tərəf hər cür əlləşib çalışırdı ki, bunu dini müharibə kimi qələmə versin. Baxmayaraq ki, bu müharibənin tarixi 30 ildən də əvvələ gedib çıxır. O zaman hələ ki, rəsmi olaraq ateist hesab olunan iki Sovet Respublikası arasında Ermənistanın ərazi iddiaları üzündən başlanmış olan qarşı durmadan demək olar ki, bütün dünyanın xəbəri var idi. İlk növbədə ona görə ki, bu qarşı durma dünyanın 1/6 hissəsini təşkil edən Sovet İttifaqı adlı ölkənin dağılmasına səbəb oldu. Hər halda bu nəhəng siyasi qurumun dağılmasını mümkün edən hadisələrin başlanğıcını qoydu. O zaman işğalçı Ermənistan din söhbətini heç yadına belə gətirmirdi. Əksinə, din haqqında hər cür xatırlatmalardan özünü qaçırırdı. Bəs bugün nə oldu ki, döyüşlərin başlandığı elə ilk vaxtlardan hansısa hərb təcrübəsinə malik olan İslamçıların, hansısa terrorçuların bizim tərəfimizdən vuruşduğu ilə bağlı yalan məlumatları, yalan ittihamları onlar bizim üstümüzə yağdırmağa başladılar. Güya biz Şuşada kilisənin bir parçasını vurub dağıtdıq. Ən maraqlısı budur ki, dünyada da işğalçıların bu yalanlarına xüsusi bir həvəslə, qayıq keşliklə, təəssüb keşliklə yanaşanlar tapıldı. Bu bəyanatlarda həqiqətən də dini təəssüb keşlik özümüz və özgə motivasiyalarla işlədiyini biz görürük. Bizim çox zaman heyran olduğumuz, öyrənmək, təqlid etmək istədiyimiz qərb mədəniyyəti bütünlüklə, yüz illərlə ölçülən bu motivasiyaların üzərində köklənib və burada qeyri-təbii heç nə yoxdur. Biz nə qədər dünyəvi dövlət olduğumuzu, nə qədər multikultural siyasətə, həyat tərzinə, tolerant baxışlara malik olduğumuzu elan etsək də, buna sübut olan açıq, kör-kör, gör-gör faktları sərgiləsək də, onların mövqeyini, onların bizə və bizim qonuşumuza münasibətini dəyişə bilməyəcəyik. Qərb ölkələrində sekularizm termini bizim dilə tərcümə ediləndə dünyəvilik mənası verir. Amma paradoks odur ki, bizim dünyəvilik sözünü qərb dillərinə tərcümə ediləndə sekularizm sözü alınmır. Yəni, bu mənanı vermir bizim dünyəvilik sözü. Ona görə ki, sekularizm heç də bizim düşündüyümüz, ümumiyyətlə dünyada çoxları tərəfindən qəbul olunan mənada işlənmir. Uzun müddət belə güman edilirdi ki, sekularizm yeni dövrün qanuna uyğunluğu kimi meydana çıxıb. Çünki elm, tərəqqi inkişaf edəcə və xüsusilə də 18-ci əsrdə Avropada marifçilik yaxud aydınçılıq hərəkatı təşəkkül tapdıqca, ilk baxışda sadə bir həqiqət üzə çıxırdı. Elm və din bir araya sığa bilməz. Odur ki, din kənara çəkilməli, elmə meydan açılmalıydı. Amma əslində belə olmuyub. Bəlkə bizdə belə olub, belə düşünüblər.
qərb mədəniyyətini, marifçiliyini təqlid etmək istəyən bizim ziyalılarımız təkid edirdilər, səy göstərirdilər ki, belə bir cəhd olsun, yəni dini elmdən ayrı, lakin Avropada başqa bir tarixi mənzərə bizim qarşımızda canlanır. Əgər retrospektiv ora baxsaq, orta əsrlərdə, katoliklərdə dini təbliğatı daha geniş dairələrdə davam etdirmək üçün bəzi rahiblərin kilsəni tərk etməsinə sekulyarlaşma deyirdilər. Onlara ağ rahiblər də deyirdilər. Kilsədə qalanlar qara libaslı olduqlarından qara rahib adlanırdı. Kilsədən gedənlər ağ rahiblər idi. Bu təkcə katoliklərdə baş vermirdi. Pravoslavlarda da eyni axtlar həyata keçirilirdi. Fyodor Dostoyevskinin Karamazov qardaşları romanı yadımıza gəlir. Orada qoca starets Zasima öz yetirməsi olan gənc rahib Aleksiyə kilsəni tərk edib dünyaya çıxmağı, cəmiyyət arasında onların o təlimini yaymağı tövsiyə edir. Deməli, təxminən belə qənaata gəlmək olar ki, sekularizm dini görüşləri saxlamaq şərti ilə kilsədən kənara çıxmaq deməkdir. Bu mənada İslamda sekularizm anlayışı ola bilməz. Çünki İslam dini elə yaranışından sekulardır. Sekulər olana dünyəvi demək, elə bir işığa işıqlı demək kimi bir şeydir. Lakin sekulərliğin, onların dili ilə deyəndə, dünyəviliyin daha əsas və geniş yayılan dövrü artıq Fransa inqilabından sonra kilsənin ölkənin siyasi iqtisadi həyatından kənarlaşdırılması ilə bağlı oldu. Artıq din ictimai mahiyyətini itirməyə başladı. Yeni sənayeləşmə, şəhərləşmə, texniki və elmi inkişaf ənənəvi həyat tərzini arxada qoyduğu kimi, kilsə də yavaş-yavaş gündəlik modernləşmə prosesindən kənarda qalırdı, geriyə çəkilirdi. Amma xristiyan görüşləri, xristiyan dəyərləri unudulurdu mu? Bax, gəlin bu sualı verir. Doğrudan mı dünyəviləşməklə Avropa, qərb mədəniyyəti dindən dönüb ateizmə üz tutmağa başladı? Yox. Sekülər dünyada yenə dini baxışlar, dini ayinlər bir qədər başqa dəyişdirilmiş, fərqli şəkildə özünü göstərir. Yenə cəmiyyətin həyatında, qərb insanının şuurunda aparıcı rolunu davam etdirirdi. Bugünə kimi kilsə milli dövlətlərin daxilində öz yerini, gücünü, möhkəm yerini, möhkəm gücünü qoruyub saxlamaqdadır. New York Universitetinin professoru əslən ərəb olan Təlal Əsəd məqalələrindən birində olduqca maraqlı bir misalla Avropa dünyəviliyində dinin diktəsinin necə qorunub saxlandığını nümayiş etdirir. Bunun üçün birinci olaraq o belə bir sual qaldırır. Görəsən, sir nədir? Sir nədir? Məsələn, ölüm, anlaşılmaz təsadüflər, gözlənilməz hadisələr. Müəllif özünün qoyduğu bu suala ilk ağla gələn bir cavab verib deyir ki, sir ilahi qüvvənin özünü ifadə etdiyi əlamətlərdir. Bu əlamətlərə minnətdar olaraq insanlara nağıl danışırlar. Dindən psixoterapiya kimi istifadə edirlər. Adamlara düz yol göstərir və bu haqda onlara çağırışlar edirlər. Dindarlar adi adamlara belə məsləhətlər verirlər. Görürsünüzmü? Bu əlamətlər ilahi qüvvənin var olduğunu sübut edir. Bu dünyaya çox bağlanmayın. Bura fani dünyadır. Əsl dünyaya ölümdən sonra düşə biləcəyik biz. Ona görə də ora hazır olmalıyıq. Amma bu cavab sir sözünün nə olduğunu yenə də aça bilmir. Digər tərəfdən başqa bir xristiyan alimi belə cavaba etiraz edir. O, bu suala tamam başqa cavab axtarmağa başlayır. Yəni, o, sir ilahi qüvvənin əlamətidir cavabı ilə razılaşmır. O deyir ki, ilahi qüvvənin ən böyük əlaməti müqəddəs kitabdır. Yəni, Bibliyadır onlarda və orada yazılanlardır. Müqəddəs kitab əlamətdir, amma sir deyil.
odur ki, sir ilahi qüvvənin əlaməti ola bilməz. Onda belə çıxır ki, sir şeytanı qüvvənin əlamətidir. Xeyr, teoloq cavab verir. Şeytan sir ola bilməz, çünki daim bizim gözümüzün qarşısında vurnuxur. Şirnikləndirir bizi, bizi cəhənnəmə dəvət edir. Bu da düz olmur. Bəs onda sir nədir? Xristiyan teoloqu cavab verir. Maddi və vücudu olan hər şey sirdir. Yəni, ətrafda hər nə görürüksə, eşidiriksə, dadını biliriksə, qoxusunu duyuruqsa, toxunu, varlığını hiss ediriksə, bunların hamısı sirdir. Bəli, səslər, hərəkətlər, geyimlər, müxtəlif vasitələr, müxtəlif alətlər hamısı sirdir. Amma əgər bunlar müqəddəs surəti təmsil eləyirsə, əgər bunlar müqəddəs hadisəni ifadə edirsə və əgər bunlara ilahi nemət olmağa icazə verilirsə, onda sirdir. Məsələn, götürək elə bax, bir predmet var, bu çayı. Bu çaydır, amma bu çay əslində mayedir. Çay sonradan əlavələrlə düzəldilib. Deməli, məğzində bu mayedir, yəni sudur. Suyu içmək olar, can yanğısını söndürür, suda çimmək olar. Onların təbirincə xaç suyuna salınmağı təmsil edir bu. Bu həm də İsa Məsihin özünün xaç suyuna salınmağını ifadəsi qismində çıxış edə bilər. Su, adı su. Amma üçüncü ən vacib şərt daxilində, əgər xristiyan ruhani avtoriteti bunun üzərində gəlib dua oxuyarsa, xeyr dua, yəni icazə verərsə, onda Allahın nemətinə çevrilə bilər. Hər bir əşya həm təmsil, həm ifadə, həm də ilahi nemət statusu qazanmaqdan ötürü xüsusi səlahiyyətli ruhani şəxsin dualarından keçməlidir. Xristiyan ruhanisi əgər gəlib, bax bu predmetin, bu predmetin, o predmetin üzərində dua oxuyub, ona əlini çəkərsə, deməli, bu predmet adilikdən çıxıb sakrallaşacaq. Maddilikdən dönüb gözə görünməz, ruhsal nemətə çevriləcək. Bütün bunlar çox yaxşıdır. Amma nəyə görə, nəyə görə xristiyanlıqda sakral, ilahi olan məğzi etibarı ilə belə maddiləşir, maddiləşir. Xristiyanlığın kökündə əslində belə olmuyor. Bəs bu necə baş verdi? Tələl əsər cavab verir ki, Avropa, qeyr-Avropa ilə görüşəndən, başqa dinlərin və təbiətin universal olduğunu anlayandan sonra bunlar baş verdi. O şeyləri ki, təbii xalqlar ayırıb ona sakral münasibət bəsləyir. Xristiyanlıq onu cəhadət adlandırırdı. Gerilik, predrasudıq, prejudais, marifçilik sözünün, dövrünün o sözləri idi bunlar hamısı. Və orta əsrlərdə xristiyanlar buna cəhalət, orta əsrlərdə buna qədər, marifçilik dövrünə qədər xristiyanlar buna cəhalət, bütpərəslik deyirdilər. Bizdə isə bizim marifçilər predrasudıq sözünü tərcümə etmək istəyəndə birbaş dini termindən istifadə etdilər, cəhalət sözündən. Cəhalət əslində İslam dinində tək Allahlılığa qədərki dövrə, yəni cahillik dövrünə deyilirdi. O zaman insanlar bütpərəsi idi. Bu misalda biz gördüyümüz kimi tərcümə tələsi öz işini görür. O şeylər ki, qərb dəyərlərinə, standartlarına uyğun gəlmir, deməli, predrasudıqdır. Bizim dilə tərcümədə isə cəhalətdir. Yəni, profandır. Profan sözü də əslində iki mənada daşıyır. Birinci mənada dünyəvilik deməkdir. İkinci mənada isə sakral olanı, yəni sakral, ilahi olanı murdarlama mənasını verir. Onlar burada bizim 27 ildən sonra işğaldan azad etdiyimiz ərazilərdə qədim dövrlərdən qalan Alban kilsələri yaxud işğal zamanı yeni tikilən kilsələri, onların ətrafını dua oxuyub, su ilə çiliyib sakrallaşdırırdılar. Ruhani şəxslərə bu səlahiyyət, bayaq dediyimiz kimi, verilib. Çox yaxşı oldu ki,
Bu Alban kilisəsində bugünlərdə elə xristiyanlar gəlib ibadət etdilər. Kilisə boş qalmadı. Biz çıxıb özümüzün dünyəvi olduğumuzu bəyan edəndə bunu sekulyar kimi yox, profan kimi qəbul edirlər. Yəni bir tərəfdən dünyəvi, o bir tərəfdən sakral olanı murdarlayan kimi. Biz dini abidələrin təəssübünü çəkən qərb ölkələrinə işğalda qalmış məscidlərimizin necə murdarlandığını, orada donuz, malqara saxlandığını video dəlillərlə, sübutlarla açıb göstəririk. Onlar buna daş kimi susurlar. Çünki bizim dini tikillərimiz onlar üçün sakral mahiyyət daşımır. Samuel Huntington, Amerika sosioloqu və politoloqu, məşhur Sivilizasiyaların Toqquşması kitabında belə bir fikir səsləndirir. Avropanın sərhədləri harada bitir? Avropanın sərhədləri xristiyanlıq qutaran yerdə bitir. Bax, burada, bu tezisdə bizi narahat edən suallara məncə tam cavablar var. Sadəcə olaraq üzə çıxarmaq lazımdır. Nəzərə alaq ki, Huntington keçmiş orta əsrlərin Avropasından deyil, müasir, sekulyarlaşmış, yəni dünyəviləşmiş Avropadan danışır. Mən hamımızın çox yaxşı bildiyimiz Bakı şəhəri ilə bağlı bir tarixi yada salmaq istəyirəm. 1898-ci ildə Bakıda möhtəşəm, bəlkə də bütün Rusiyada ən nəhəng dini ocaqlardan biri Aleksandr Nevski kilisəsi inşa edilib tamamlandı. Kilisə sonradan tikiləcək, indiki biz deyirik Səadət Sarayı ilə üzbəyüz müsəlman qəbristanlığının üstündə salındı. Onun fundamentini salanda yerdən sinə daşları çıxırdı, baş daşları çıxırdı, sərdabələr çıxırdı yerdən. Amma bu günahı onlar üzərlərinə götürərək orada kilisə inşa etdilər. Bu, o qədər uca, nəhəng bir kilisə idi ki, bütün şəhərin üzərində ucalırdı. Ətrafda hər şey, hətta içəri şəhəri də balacalaşdırıb, liliputa çevrirdi. Bu kilisədən təxminən 300-400 metr aralıda başqa bir kilisə, 1871-ci ildə tikilən erməni müqəddəs Qriqori kilisəsi yerləşirdi. İndi də həmin yerdə dayanıb durub. Amma Aleksandr Nevski kilisəsi artıq yoxdur. 1936-cı ildə Sovetin qatı ateizm siyasətinin və ideologiyasının aparıldığı bir dövrdə kilisə sındırıldı. Onunla paralel olaraq tarazlığı saxlamaqdan ötürü Şıxlar qəsəbəsinin üstündəki bir beybət məscidi də dağıdıldı. Lakin məscidin yaxınlığındakı bir beybətin o ziyarətgah olan, pir sayılan qəbrinə toxunulmadı. Bu da Sovetin qəribə bir siyasəti idi. Məscidləri sındırır ya da ən yaxşı halda o da onları götürüb kitabxanaya, arpa, buğda anbarına çevirirdi. Lakin pirlərə, övliya qəbirlərinə toxunmurdu. Görünür, daş tarixdən ehtiyat eləyirdi. Tarix təkcə kitablarda, kitab səhifələrində yazılmır. Tarix kitabdan da əvvəl. Kağız səhifələrdən də əvvəl daşlarda, daşların üzərində yazılır və yüz illər, min illərlə orada qalır. Elə ona görə də sivilizasiyaların tarazlığını saxlamaq lazım gəlir. Söküləndə o tarazlığı saxlayıblar, amma biz tikiləndə saxlamalıyıq. Məsələ ondadır ki, daş tarixlər öz-özünə yazılmır. Onları yazan müəlliflər olur.